Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Şəbnəm Toluzuldan xəbər var. Biri az xəbər verir ki, Şəbnəm sosial media hesabında yeni foto paylaşıb. Fotoda müğənninin oğlu əldə yer alıb. İzləyicilərin marağına səbəb olan fotoya xoş sözlər yazıblar. Həmin fotonu təqdim edirik, Allah saxlasın, amin.